30 ildən çox davam edən sükutun yerini indi qaynar həyat ritmi qayıdış tutub. Xankəndi sadəcə bərpa olunmur, həm də hər küçə, hər dükan öz sahiblərinin nəfəsi ilə yenidən canlanır. Bu dirçəlişin ən böyük qəhrəmanları isə illər sonra bura sadəcə sakin kimi deyil, qurucu kimi qayıdan sənətkarlardır. Onlardan biri də bərbər Allahverdi Əhmədlidir. Onun üçün bu qayıdış həm də uşaqlıq xatirələrinə qovuşmaqdır. Qarabağın hər qarışında xidmət etməyə hazır olsa da, tale ilə onu öz doğma yurduna, Xankəndinə gətirib çıxarıb. Mən o vaxt məşğula müraciət etmişdim burada Qarabağda işləməklə bağlı. Yəni sırf Xankəndi deyilməmişdim də. Yəni könüllü olaraq Qarabağ zonasında işləmək istəyirdim. Bir müddətdən sonra cavab gəldi. Deyirlər ki, siz özünüz də Xankəndiliksiniz, elə istəyirsiniz, elə Xankəndə işləmək istəyirsiniz. Mən də razılıq verdim. Elə ona görə də gəldim Xankəndə işləməyə. İlk bərbər mən olmuşam burada. Əvvəllər müştərilər normal idi. Düz sakin az idi, amma müştərilər normal idi. İndi şükür Allah, sakinlər də çoxalıb, işçilər artıbdır. Müştərilər də çoxdur. Şəhər böyüdükcə, küçələr canlandıqca tələbat da dəyişir. Xankəndi sakini Elmir Hümbətovun avtotəmizləmə məntəqəsi bu canlanmanın ən bariz nümunələrindəndir. Onun üçün hər yulan maşın şəhərə qayıdan yeni bir ailə, yeni bir ümid deməkdir. Sahibkar Elmir Hümbətovun hekayəsi isə bir ildən çoxdur ki, burada davam eləyir. Fəaliyyətinə ilk olaraq avtotəmizləmə məntəqəsi ilə başlayıb. Şəhərə ailələrin köçməsi, məsələlərin fəaliyyətinin genişlənməsi Elmirin işinə də birbaşa təsir göstərir. O şəhərdə həm də çayxana işlədir. Əlbəttə ki, əvvəlki illərə baxmış, indi sakinlərimiz gəlib, Xankəndi şəhər sakinləri də köç olub artıq. Bir məsələlərimiz buradadır, bir çox məsələlərimiz, bəli. Onunla bağlı işdə də gedişatı görsən ki, artıq bəli. Gündə məsələn neçə maşın gəlir bura və əvvəl neçə maşın gəlirdi? Əvvəllər haradasa olurdu, gündə bir 5-6 maşın olurdu. İndi hal-hazırda olur bir 10 dənə maşın, 12 dənə maşın belə olur. Dövlət Məşğulluq Agentliyi tərəfindən Xankəndi sakinlərinin məşğulluğu üçün mühüm addımlar atılır. Statistikaya nəzər salsaq görərik ki, Xankəndində bu günə qədər 108 nəfər işlə təmin edilib. Onlardan 21-i artıq öz fərdi biznesinin sahibidir.